biz özümüzü sevəndə ruhumuzu sevindiririk. Bəli. Ruhumuzda onda belə çox yaxşı məsələn duanı eləyib Allah sevgisi, Allah qorxusu o nədir? İndi bunu izah edeyim. Burada bu paradoks necə yaranır? Sənin özünə olan davranışın yaradanın sənə olan davranışıdır. Yəni bu gün Aytən özünə dəyər vermirsə, yaradıcı insan surəti ilə gəlir. Murad gəlir Aytəni dəyərsiz eləyir. Elə söz deyir ki, o qırılır. Sən ilişirsən Murada, amma bunun hikməti Murad deyil. Bu pərdanın arxasında, surətin arxasında haqq vardı. Ona görə deyir, surət haqq bəyanı ilə mən ki gümanə sığmazam. Yəni mən anlayıram və idrak edirəm ki, bütün surətlərin arxasında o var. Yəni məni qıran da odur. Niyə? Çünki mən özümü qırmışam. Haqq etdim bunu. Məni sevən də odur. Niyə? Çünki mən özümü sevirəm. Yəni əslində dünyanın içimizdə olduğunu mən belə bilirəm. Azdan, amma belə başa düşün bilmirəm. Bəli. Bilmirəm ki, bilmirəm. Bəzən olur da Bilirəm ki, bilmirəm, hər yox. birimiz öyrənirik bir-birimizdən. Yəni çox mühüm. Biz əslində neçə vaxt danışırıq, amma heç bu mövzu bu qədər dərin Üçüncü toxunmamışdı. sizə çox önəmliyində deyim. Vaxt azdır deyə istəyirəm ki, insanlara çox şey çatdıram və bunları zaten qarşılıqsız edirəm də. Çünki mən özümə də yaradana da elə davrandığım üçün yaradan da mənə elə davranacaq. O Doğru. insanların surətində kimsə mənə dəstək olur hər zaman. Doğru. Üçüncü insanların pul sıxıntısıdır. Ən çox xanımlarda olur, bəylərdə də olur. Buradakı sistem necədir? Bizə uşaqlıqdan nə kodlanır? Pul zəhmətlə qazanılmalıdır. Pul qazanmaq üçün çox çalışmalısan. Pul qazanmaq çətindir. Pul qazanmaq yorucudur. Çox pul haramdır, çox pul əl çirkidir, düşmən qazandırar və s. Bu inanclar vardır. Ən böyük yanılmamız bir sardadır. Pulu öz zəhmətinlə qazanmalısan. Bu bir egodur. Niyə? Sən öz zəhmətinlə nə qədər pul qazana bilərsən? Yəni mən sonsuz deyiləm axı. Müəyyən miqdarda. Bəli, Sən hə. enerjini 8 saat yatmalısan, 8 saat da yeyib içib nəfəs Doğru. almalısan. 8 saatlıq pul qazanacaqsan. Elə deyil. Doğru. Yəni özün maksimum bu qədər qazan, Məhdudiyyətlərin var. məhdudiyyət Hə. qədər var. Amma bəzi insanlar vardı ki, onlar çox ağıllıdılar və ya sistemin hiləsini tutublar. Bunlar necə olur? Bunlar öz zəhmətini deyil, yaradanın bolluğunu seçən adamlardır. Yaradanın bolluğu. Demək, bir gün mən əvvəllərdən 4 il qabaqdan söhbət gedir. Bu vaxtlar mən birsiz necə biri idim. Biri mənə söz deyir da, ya da bir şey deyirdi. O mənim birbaşa ürəyimə otururdu. Elə bir mənim buramda, beynimdə bir filtr yox idi. Yəni Aytən xanım desə ki, Murad, sən dəyərsizsən, bu ürəyimə otururdu. Beynim filtr eləmirdi ki, ayırtmırdı ki, bu mən dəyərliyəm ya dəyərsizəm. Filtr yoxdur. Yəni bir süzgəcdən keçmirdi. Ya da biri deyirdi ki, ya bu pulu ver, bunu eləyək alınsın. O dəqiqə verirdim. Niyə? Beynim elə bir filtr eləmirdi də. Yəni düşünmürdü. Hərəkəti eləyirdim, sonra düşünürdüm. Birbaşa ürəyimə otururdu. Müəyyən depressiyalardan, xəyanətlərdən və travmalardan sonra artıq beynimdə bir filtr yarandı. Yəni şu an sən desən ki, Murad, bu kostyum pencək sənə yaraşmır, filtr eləyəcək beynim. Bu həqiqətimi deyir, yalanmı deyir? Sonra ürəyimə oturur. Amma əvvəl olmurdu o. Birbaşa otururdu və inanırdım. Gəlib dəyişəcəkdim pencəyi. Təməl olaraq həmin vaxtlarda Deyim ki, yaraşır. Sağ olun, minnətdaram. Həmin vaxtlarda pul qazanırdım. Amma pul əldə də durmurdu və bu pul bərəkəti olmurdu belə el dilində desək. O anda düşündüm ki, bu niyə belə olur? Birdən-birə dostum dedi ki, əşi mən həmişə öz zəhmətimlə qazanıram, heç vaxt haram pul yemirəm falan belə sözlər idi. Birdən-birə mənə bir şey dank yandı beynimdə lampa. Niyə? Həmin anda dedim bir dəqiqə, məndə də inanc vardı ki, mən ancaq öz zəhmətimlə qazanmalıyam. Amma Quranda yaradan deyir ki, mən sonsuz zənginlik sahibiyəm. Allah Allah, burada bir toqquşma baş verir. Məni yaradan mənə deyir ki, mənim sonsuz zənginliyim var. Mən də deyirəm ki, ey dur qıraqda sən kimsən? Mən öz zəhmətimlə qazanıram. Bir növü, elə bir sənin atan bir padişahdır, sonsuz pulu var da, zənginliyi var. Sən deyirsən ki, sən dur qıraqda sən kimsən? Mən gəlirəm özüm odun qıram, özüm öz odunumu yandıram, öz taxılımı əkəm, mən sənə qarışmıram.